الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabına üzerine olsun. Uca Allah da elm meclisimizi xeyli bereketli eylesin. Uca Allah da bizleri elm öğrenmeyi müvaffaq eylesin. Biz evvelki mövzumuzda toxumuşduq. Peygamberimiz s.a.v'in sığındığı şerler, yani 40'dan çox sığındığı şerler. 8-ci hədis Peygamberimiz s.a.v çok mühimdir. Yani mümin bir şey istememişten evvel, bir var ki Allah'tan bir şey istiyorsan, dua edirsən, Allah'a her zaman dua edirsən. Bir de var ki tam tersi şerlerden sığınırsan. O şerler ki, o belalar ki, Peygamberimiz sallallahu aleyhi ve sellem özü edib. Ona göre de en güzel dua hansıdır? Müstecab dua. Peygamberimiz sallallahu aleyhi ve sellem ettiği dualar. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem ettiği dualar kısadır ama mezmunu geniş. Mənası geniş. Geniş ehat edir. Her bir şey o duaların içerisine daxildir. Bugünkü hadis 8. hadis En Farvata İbni Nevfel el-Eşca'i qal deyir ki, Səəltü Ayşete. Ayşe'den soruşun. Amma kan Rasulullah sallallahu aleyhi ve sellem yed'u bihillah. Peygamberimiz sallallahu aleyhi ve sellem neyi dua ederdi? Qalet kana yaqul. Böyle diyor Peygamberimiz sallallahu aleyhi ve sellem. Allahumma inni a'udu bika min şerri ma amiltu ve min şerri ma lam a'mal. Allah'ım ettiğimin ve etmediğimin şerlerinden sana sığınırım. Bakın peygamber necə dua öyrədi bize. Peygamberimiz əməli hamısı xeyirlidir. Bunu bize niye öyrədi? Bizler bu duanı edir. Peygamberimiz şer əməl edib, yox, bizlere öyrədi. Bizlerin əməllərimizdə şer əməlləri var. Deyir ki, Allahım, innaudika min şer mə əmildir. Etdiyim ve etmediğim şerlerden sənə sığınıram. Evvelceden sığınmaq var burada, subhanallah. Yani Peygamberimiz s.a.v. namazda dua ederdi, yani bunu səcdə dua edə bilərsən. Hatta deyir ki, mə kənə yüksürü, yani Peygamberimiz s.a.v. en çok etdiyi dualardan birisidir. Hatta ölümünden evvel veya başka vaxtlarda Allahumma inni a'udubika min şerri ma amiltu ve min şerri ma lam a'mal. Bir peygamberimiz kana yukfir. Çok dua ederdi. Yani bu duanı peygamberimiz sallallahu aleyhi ve sellem çok ederdi. Hatta diyor ki Ayşe hanımız en çok ettiği dualardan birisidir. Hatta rivayete gel ki ölümünden evvel en çok ettiği dualardan birisidir. Hem için namazda edilen dualardan birisidir. Yani burada Peygamberimizin sığındığı şer, hansı ki bütün şerler onun içerisine girir. Onun gibi deyirler ki, Peygamberimiz için ne deyir? U'titu cevami'il kelim. Ne demeydi? Peygamberimiz olsaydı dualar kısa ama onun içerisine, yani mezmunu geniş. Çok meseleler dahildir. Hem dünya meseleleri, hem ahiret meseleleri. Hem istediği, Allah'tan istediği bir şeyler dua veya Allah'tan sığındığı şeyler. Ona göre de her bir mümin Peygamberimiz sallallahu aleyhi ve sellemin müstecab dualarını bilmelidir. Şart değil Arap dilinde. Öz dilimizde Allah'ım ettiğimin ve etmediğim şerlerden sana sığınırım. Yani ona göre de ne diyor? Peygamberimiz sallallahu aleyhi ve sellemin en azametli dualarından birisidir ki ettiğim şerlerden sana sığınırım. Yani artık onlar etmişimse bağışla beni. Bir de etmediğim şerlerden beni sığınırım. Yani korunmak mənasında. Yani geçmişte hal-hazırda ve geleceği edeceğim şerlerden sana sığınırım. Yani onu yani bu hadisin mənası nedir? Birinci, ne demeyisi Peygamberimiz sallallahu aleyhi ve sellem deyende ki Allah'ım ettiğimin ve etmediğin şerlerden sana sığınırım. Yani min şerri məktəsəbduhu. Yani öyle bir şerler ki, o şerler mene dünya ve ahiretime zarar verir. Subhanallah. Bakın. Yani o şerler ki, dünya ve ahiretime zarar verir. O min şerri me'lem e'lem etmediğim şerlerden, yani o şerler ki, dünya ve ahiretime zarar verecek. Hatta kestim o şer olmasa bile. Ona göre de, en azametli dualardan birisi çünkü Allah ne buyurur? Vettequ fitneten. Fitneden çekinin deyir, şerden çekinin deyir. Ona göre de bu dua etmeli. Veya manası ne demeydi? Ve min şerri ma yunsabu ile iftiraen lem ya'malu. Ne demeydi? Etmediğim şerlerden. Yani manası yani insana atılan iftiralardan Allah'ım sana sığınır. Yani bana atılan iftiralardan Allah'ım sana sığınır. Hansı iftiralar ben etmemişim, bana nispet edirlər. Subhanallah. Görün.
bir kəlimədə nə qədər mənalar var Rasulullah sallallahu aleyhi ve sellem bir dua. Ona görə də hər bir mümin Peyğəmbərimizin dualarını da etməlidir. Sonra mənası nə deməkdir? Yəni min şerri mə seyəməluhum bimə qudrə ləhu lə əməl. Yəni o şərlərdən ki, ey Rəbbim, o şərləri mənə təqdir etməsən, o şərləri mən edəcəm, onlardan sənə sığınıram. Subhanallah. Yəni sənin qəza və qədərini heç kimsə üstələyə bilməz. Etsən belə onlardan sənə sığınıram. Yəni min şerri mə ləm yə'ləm. Etmədiyim əməllərin şərindən sənə sığınıram. Yəni pis niyyətdən sənə sığınıram. Bax bunu bunun mənasından. Subhanallah. Yəni ona görə də nə deməkdir? İstəadə min şər, yəni gələcəkdə edəcək o şərlər ki, o şərlərdən Allah razı deyil. Subhanallah. Allah şərlərimlə razı qalmaz. Allah'a dua etsin ki, Allahım onlardan məni qoru, heç etməyim. Lə iləh iləllah. Həmçin nə deməkdir? Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin dediği, yani onlardan sənə sığınıram ki, yani o feillə edəcək, o işlerime görə, yani təriflənməyən bir işler. Yani əxlaqsız iş ola bilər və ya da ki, əxlaqi dəyərlərə zidd ola bilər. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem özü bizlərə nə edir? Bunu öyrədir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem şərəməl edib, yox. Sadəcə ümmətinə öyrədir ki, ümməti dualarda, yani əvvəlcədən nə edəsinlər? Qorunsunlar. Ona görə də baxın deyir ki, bu ən əzəmətli Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nədir? Etdiyi dualardan birisidir. Ona görə deyir ki, bu hədisdə nə faydalar var? Birinci, insan hər zaman Allaha möhtacdır. Nə də? Bütün işlərinin islah olmasında, doğru yolda olmasında, şərlərdən qorunmaqda, öz əməlindəki şərlərdən qorunmaqda, yəni bir göz qırpımı belə Rəbbindən uzaq düşə bilməz, uzaq qala bilməz. Yoxsa insan həlak olur. Həmçinin insan nəfsində şər var, şər istəyi var. Bəzən o şər insanla bərabərdir. İnsan o şərdən ayrıla bilmir. Ona görə nə edir? Bu dua ilə Allaha sığınır. Həmçinin əgər Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bu duanı xüsusi namazda edirsə, görün bu dua nə qədər əhəmiyyətli bir dualardandır ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem namazda edib. Həmçinin etdiyim və ya edəcəyim şərlərdən sənə sığınıram. Ona görə də bütün şərlərdən Allaha sığınmaq lazımdır. Ona görə də insan xeyir əldə etmək istəyirsə, şərlərdən Allaha sığınsın ki, Allah ona xeyirlə müvəffəq etsin. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nədir? Namazda edilən duasındandır. Həmçün səcdədə bu duanı etmək olar. Həmçün təşəhhüdə bu duanı etmək olar. Yəni təşəhhüdün sonunda salamdan əvvəl bu duanı etmək olar. Ona görə də bu xüsusilə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem təşəhhüddə etdiyi dualardan birisidir. Ən möhtəşəm nədir? Dualardan birisidir. Allahumma inni a'udu bika min şerri ma amiltu və min şerri ma lam a'lam. Yəni Allahım, etdiyimin və etmədiyim şərlərdən sənə sığınıram. Öz dilimizdə də əlbəttə bunu edə bilərik. Sonra gəl 9-cu hədis, bunu çoxları bilirsiniz. Səhər axşam zikirlərindədir. Amma xatırlamada fayda var, çünki xatırlarında insan daha çox bu duaların qədrini bilir. Bəzən də insan bu dualara göz ardı baxır, çox etmir. Hansı ki, səhər axşam zikirlərində var. O qədər önəmli bir duadır ki, bütün dünya, ahirət, mal dövlətin, ailən, hər bir şey buna bağlı. Baxın, nə deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem? Abdullah ibn Ömərdən gəlir. Qal, ləm yəkun Rasulullah sallallahu aleyhi ve sellem yəd'u həuləyət dəavad hinə yumsi və hinə yusbuhu. Yəni, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem səhər açılanda, səhər namazından sonra, yəni günəş çıxana qədər və ya axşamda, axşam nədir? Günəş batana yaxın və ya günəş batandan sonra bu duaları tərk etməzdi. Nə deyərdi? Allahumma inni əsəlukəl əfv. Allahumma inni əsəlukəl əfiyyətə fiddunyə vəl-əxirə. Allahım, səndən dünya və ahirətdə afiyyət diləyirəm. Afiyyət nədir? Açıqlayacaq. Allahumma inni əsəlukəl əfv. Allahım, səndən əfv diləyirəm. Vəl-əfiyyə, afiyyət diləyirəm. Fi dini və dünyaya. Dinimdə və dünyamda. Subhanallah. Və əhli və məli. Mal mülkümdə, ailəmdə. Allahumma sur avrati, Allah məni, övrətimi qoru, yəni günahlardan qoru deməkdir. Və amin ruvati,
Yani korkularımdan beni emin eyle. Allahum ihfazni min beyni yedey. Allah beni koru. Önümden, arkamdan, sağımdan, solumdan, üstümden beni koru. Ve a'udhu bi azametike en uhtale min tahti. Ayağımın altının kazılmasından senin azametine sığınırım. Bakın. Sonu neyle bitirdi? Azametine sığınmamı. Ona göre de bu dua seher akşam zikirlerinde edilen dualardan birisidir ki her bir Müslüman bu duanı ezber bilmelidir. Burada ne var? Talebul af. Af dilemeyi Allah-u Teala'dan. Vel afiye. Afiyet dilemeyi. Dini meselelerde, dünya meselelerde, ailen için, mal devletin için. Bakın. Talebul sitir. Yani Allah seni günahlardan korusun. Eminamanlık dilemeyi var. Helaktan korunmak var. Helak. Yani mal mülkün helak olması özünün, hemçinin şerlerden korunmak var ki, o şerler ki her tarafta insana yakınlaşabilir. Ayağın altından, üstünden, sağından, solundan. Hemçinin belaları uzaklaştırmak var insandan, önünden, arkasından, sağından, solundan. Ona göre de bakın altına bu iblis hakkında, Kur'an-ı Kerim'de, قَالَ فَبِمَا اَغْوَيْتَنِي Sen beni azdırdığına göre iblis mühlet istiyor. لَاَقْعُدَنَّ لَهُمْ صِرَاتَكَ الْمُسْتَقِيمِ Ben onların doğru yolun üzerinde oturacağım. ثُمَّ لَاَتِيَنَّهُمْ مِنْ بَيْنِ اَيْدِيهِمْ وَمِنْ خَلْفِهِمْ Onların önünden, arkalarından onlara yakınlaşacağım. Neyle? Vesveseyle. وَعَنْ اَيْمَانِهِمْ وَاَنْ شَمَائِلِهِمْ Hemçin sağından, solundan onlara yakınlaşacağım. Vesveseyle. وَلَا تَجِدُ اَكْثَرَهُمْ شَاكِرِهِمْ Onların çoğunu şükredenlerden olmayacak. Subhanallah. Ahraf suresi 16-18. Ayeler. Yani her bir taraftan, cihetten onlara yakınlaşacağım. Her bir yolla onlara yakınlaşacağım. Subhanallah. Ona göre de bir insan demeli tehlikeler içerisindedir. Onun etrafı tehlikelerle çevrilir. Şeytanın hilesi her taraftan. Bakın. Ön, ayağın altı, sağ, sol, tehlikeler var. Hemçinin her halında, demeli mümin her halında korunmaya ihtiyacı var. Onu göre Peygamberimiz olsaydı, seher akşam bu duanı ederdi, terk etmezdi. Ta dünyasını değişene kadar. Subhanallah. Ve sonra ne diyor? Bakın. Şimdi burada duanın şerhine gelir, izahına gelir. Bunu çoku bilir. Allahümme in es'elükel afiyete fi dunya vel ahira. Allah'ım senden dünya ve ahirette afiyet dileyirem. Afiyet yani sağlamlık dileyirem. Dünya ve ahiret meselelerinde afiyet dileyirem. Bakın diyor ki en-Nevevi rahmehullah ve kad kesra el ahadis. Peygamberimiz sallallahu aleyhi ve sellem'den afiyet dilemeyi de hadisler çoktu. Subhanallah. Ümumi lafızdı ama onun içerisine bütün şerler var. Şerlerden uzak olmak var. Beden olsun, meneviyat olsun. Zahir olsun, batın olsun. Dininde olsun, dünyanda olsun, ahiret için olsun. Subhanallah. El-afi o demeydi yani. Ona göre her zaman diyor ki Allahümme inni es'elükel afiyete fi'd-dünya vel-ahire. Dünya ve ahirette senden afiyet dileyelim. Afiyetini açıklayıp. El-afi fil-ahire. Ahirette ne demeydi afiyet? Yani kıyamet günü şiddetinden hilas olmak. Hemçinin kıyamet günde cezadan, ezabdan hilas olmak. Subhanallah. Ona göre İbn Abbas, Peygamberimiz olsun, öz emisine değil ki, emisi gelir, üç defa gelir. Değil, bana dua öğrer, her defa değil ki, ekfir dua bil afiyet. Demek ki Allah'ım minnesi elkel afiyet. Yine gelir, yine gelir, Peygamberimiz olsun ne diyor? Bir insana değil, afiyetten sonra verilmiş en güzel nimetlerdi yerginliği. Yani her zaman Allah'tan yerginliği dediler. Allahümme nes'elüke afiyete vel yakin. Bakın ona göre Şevken Rahman buyurur ki Rahman alimlerden birisi fel yanzurul akil akıllı insan dikkat edesin. Miqdari hadil kelime. Allah Teala'nın Allah Resulü seçtiği bu kelimenin miqdarı değeri. Hansı ki öz emisi için seçmişti. Ne afiyet dile. Ona göre de peygamberimize cevami-l kelim verilip kısa ama manası geniş sözler verilip orada büyük hikmetler var. Ona göre kime Allah'ta afiyet veripse o insan hem bu dünyada necat tapar, hem ki Allah onu sever, hem ki Allah'ı sever, kalben dini dünyası salamat kalar, hem çinin
dini meselelerde yəqinliyle Allah'a iman getirir. Ona göre Peygamberimiz sallallahu aleyhi ve sellem ne deyir ki, 50'den çok rivayet gelir. Bu rivayetlerin hamısında deyir, afiyet edilir. Hansı ki Allah Teala'nın bütün keçmiş ve geleceği her bir günahlarını bağışlayıb ve ümumi olarak Peygamberimiz sallallahu aleyhi ve sellem mütlak olarak yani masum olmasına bakmayarak bu duanı edib. Eğer Peygamberimiz bu duanı edibsə, gör biz ne kadar bu duanı etmeliyiz ki, korunmak için. Ve sonra deyir ki, Allahümme inni es'elükel afiyetle dünyada başa düştü. Yani sağlamlı, güzel hayat, rahat, beladan uzak, xesteyden uzak, rahat hayat. Ahirette neydi? Elbette ki cenneti kazanmak. Ve sonra Allahümme inni es'elükel affe. Sonra açıklayır. Daha da geniş. Allahümme inni es'elükel affe vel afiyet. Fi dini ve dünyaya ve ehli ve mali. Allah'ım senden af ve afiyet dileyle. Dinimde, dünyamda, ailemde, malımda. Birinci ne af? Ne demeydi af? Mehfuzunu. Yani günahların silinmesi ve hem de günahların örtülmesi ki o günahları yine Allah seni biabır etmesin. Af sözü bağışla sözünden daha geniştir. Bazen insan gizlinde günah eder, Allah onu ifşa eder, rezil rüsva eder. Hem de sen deysen Allah'ım günahlarımı sil, yani beni zerir rüsva etme. Ve bu günahlarımdan keç. El-afiyye, afiyet. Es-selamet minel-uyub. Eyüpten uzak, beladan uzak. Bakın. Yani Allah Teala'nın her bir cezasından, imtihanından, belasından emin olmak. La ilahe illallah. Belalardan korunmak, hesleylerden korunmak, şerlerden korunmak. Allah'ın ona sabır ihsan etmesi, Allah'ın ona razı kalması ve belalar halinde Allah'tan savab umarak sabretmesi. Bir bu kelimenin içerisinde afiyet kelimesine göre ne kadar kelimeler gidiyor. Bir var ki bunu bir deyirsen hamısını ya vah yoktu ya yadda kalmış. Hele diyende ki Allahümme inni es'elükel affe vel afiye hamz içerisine giriyor. Kısa kelime, iki kelime. Subhanallah. El afiyet fi din ne demeydi dini meselelerle afiyet? Yani dini zedeleyen, dinin əksine olan bütün bidətlerden korunmak, şirkten korunmak, asiliyden korunmak, bidətden korunmak, yani vacibleri tərk etmeyden korunmak, həmçinin ibadetlerde səhlənkarlıqdan korunmak. Bir var bütün bunları hamısını bir-bir deyirsən, bir kəlmə Allahümme inni es'elükel afiyyətə fi dini. Bir kəlmə kifayet. Subhanallah. Vəl əhli. Ne dedi? Dini dedi, dünyam dedi. Dünyada ne demeydi? Yani es-selamet müneşşurur. Şerlerden uzak olmak, müsibetlerden uzak olmak, insana zerrelerden uzak olmak, bir müsibet olsun, bela olsun, her şey. Vel ehli, ailemde dedi. Ne demeydi? Yani ailemin hesterlerden uzak olması, belalardan uzak olması, dünyaya uyup ahireti unutmadan korunması, ailemin hemçinin fitnelerden, belalardan salamat kalması. Hemçin mal demeydi, ne demeydi? Allahümme nes'elükel affe vel afiyete fi mali. Mal mülkünde de afiyet istiyor. Ne demeydi? Yani mal mülkün telefinden ya veya yani müflüs olmasından, elinden çıkmasından, uğurlanmasından, elinden alınmasından Allah'a neyinsen sığınırsan. Ona göre de bütün bu Allah'tan korunmakta hamısında var. Yani neye gelir? İnsanı eziyet vereceği şeylerin her şeyine neyledi? Sığın. Ona göre bakın Ebu Bekir Siddiq radıyallahu buyurur ki ennehu kal. Peygamberimiz dedi. İs'elullah affe vel afiyye. Allah'tan affe afiyet dileyin. Fe inne ahadan lem yu'ta ba'del yakin hayran minel afiyye. Diyor ki bir insana yeğilliğinden sonra verilen en hayırlı en hayırlı emeline de afiyet. Yəqinlikdən sonra insana verilən ən xeyirli nimet nədir? Afiyet. Subhanallah. Ve sonra deyir Allahımı sır avrati. Ey Rəbbim övrətimi qoru. Yəni günahlardan qoru. Subhanallah. Yəni o günahların ki ortaya çıxmasından həya edirsən. Yəni o günahlar ki səni qınağa düşər edəcək. Qınaq mərkəzinə çevriləcəksən. Qınaq hədəfinə alınacaqsan. Ondan sığınırsan Allah Teala'ya. Yani onların bütün günahları, yani günahlarımı hem ört, hem bağışla,
Həm dünyada, həm ahirətdə. Subhanallah. Ona görə nədir? Çox əzəmətli dualardan birisidir. Yəni, Allah Teala səni bu günahlarınla bu dünyada səni yəni, açıb rəz-rüsvə etməsin, həmçə ahirətdə, məhşərdə rəz-rüsvə etməsin və yaxud da ki, insanları belə bir pis əməllərdən uzaq etsin, günahlarını bağışlasın, Allahın qoruması altında olsun. Ona görə deyir ki, Əbu Süleyman Əd-Dərəni, salihlərinin birisi, Ən-ni'mətu fil-İslam. İslamda neymət nədir? Əs-sitr, Allah'ta bir qulunu qoruması, günahları ilə onun rəz-rüsvə etməməsi və lə-afiyyə. İkinci nədir? Afiyyətdə olması. Baxın. وَاَمِنْ رَوْعَاتِ Məni qorxularımdan əmin eylə. Baxın. Yəni, məndən qorxun uzaqlaşdır. Yəni, o qorxular məni sıxmasın, kədərə səbəb olmasın, depresiyaya səbəb olmasın. Hamısı bunun içərisində girir. Bir kəlimədə. Və sonra deyir, Allah mühfəzni min beyin yedey. Allah məni önümdən, arxamdan, sağımdan, solumdan, üstümdən qoru, həm ayağımın altının qazılmasından, yəni o tərəfdə mənə xəyanət gəlməsindən sənə sığınıram. Düşün, hər bir tərəfdən insan nədir? Təhlükələrlə çevrəsin. Çevrəsində təhlükələr var. Bu dua ilə də hamısını eləyir, aradan qalxır və sonra deyir ki, Əuzu bi əzəmət ən uxtarə min təhti, yəni ayağımın altından qazılmasından, yəni şər gəlməsi sənə sığınıram, yəni həlakə düşər olmağından və həmçinin bu nəyə dəlildir? Yəni, ayağımın altından sürüşməsindən, yəni bəzən də insan yəni, zəlzələrdən qorunmasından və s. Hər bir şey nədir buna görə? Ona görə bu da ən əzəmətli insana ən çətin olan nədir? Yaxın adamın xəyanəti. Ayağımın altından qazılmasından sənə sığınıram, həmçinin nədir sənə yaxından, dostundan alan zərbə. İnsan ən çox çətin, ağır verir nədir? Yaxın insanı ona nədir? Buna verəndə. Ona görə də nədir? Çox əzəmətli nədir? Dualardan birisidir Peyğəmbərimiz s.ə.v. Və yaxud da ki, nə deməkdir? Yəni, anidən kimlərsə məni aldatmasından, mənə torba tikməsindən, mənə hilə qurmasından sənə sığınıram. Bir var, onlar hamısı bir-bir deyəcəksə, elə bir kəlmə kifayətdir. Allahumma əuzu bi əzəmətikə ən uğtələ min təhdi. Ayağımın altından. Yəni, ayağımın altından çəkilməsindən, xəyanatı uğramaqdan, torba tikilməsindən, heylə qurulmasından sənə sığınıram. Və bu heylələr yaxın adamda edə bilər və s. və s. Ona görə nədir? Buradan neysən, Allaha sığınırsan. Ona görə də nədir? Allahdır qoruyan ancaq, hər şey qadir olan. Ona görə də hər zaman Allaha sığınmalısan. Və bu ən əzəmətli nədir? Duadır və hətta buyur ki, bu duada nə var? İnsan, şeytanların insana tasallut olmasından Allah'a sığınırsan. Çünki hər tərəfdən Allah'a sığınır. Yuxarıdan, aşağıdan, sağdan, soldan, nədir? Öndən, arxadan şeytan sənə yaxınlaşansın. Yəni, altı tərəfdən sənə şeytan yaxınlaşa bilər hər zaman. Yuxarıdan, aşağıdan, sağdan, soldan, öndən, arxadan. Ona görə insan nədir? Təhlükələrlə deyib, çevrələnib. Bu ən əzəmətli nədir? Dualardan birisidir ki, gələk biz bu duaları səhər axşam zikirlərində dilimizdən düşürməyək. Hər zaman nədir? Bu duaları edək. Əgər bu dualarla insan Allaha sığınsa, yəni həqiqətən də Allah təala onu qoruyar, ailəsini qoruyar, mal mülkünü qoruyar. Ona görə də Peyğəmbərimizin müstəcəb dualarını mütləq hər bir mömin bilməlidir. Yəni təxminən Peyğəmbərimiz s.ə.v-in 40-dan çox müstəcəb duası var. Bir var, Allahdan istədiyi bir şeylər, bir də var sığındığı şeylər. Onu hər bir müsəlman əzbərləsi nə gözəl olar. Bir var ki, onu bir-bir deyincə, elə bir qısa Peyğəmbərimiz s.ə.v-in o duasını oxuyursan, hamısı onun içərisində daxil olur. Ən əzəmət nədir? Dualardan birisidir. İnşallah indi söhbətimizdən sonra Instagramda o duanın ərəbcə oxunuş formasında yazacağım. İstəyən insan deyinəyər, o duaları oxuya bilər, öyrənə bilər. Səhər axşam zikirlərində var. Allah təala bizləri qorusun, ailəmizi qorusun, şeytandan, vəsvəsədən. Allah təala bizləri hər zaman xeyir işlərə müvəffəq eləsin. Allah təala dünyası dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Allah təala bu gözəl vətənimizi qorusun, əminamanlığımız, müstəqilliyimiz daimi olsun. Uca Allah təala bizləri hər zaman xeyir işlərdə
müvəffəq eləsin. Allah Teala ordumuza güc qüvvət versin. Allah Teala vətənimizi qoruyarkən şəhid olanların şəhadətini qəbul eləsin. Dərgahında uca məqama yetişdirsin. Allah Teala sonumuzu gözəl eləsin. Allah Teala bizləri sıxıntılardan, bəlalardan uzaq eləsin. Bizi, ailəmizi qorusun. Bu gözəl vətənimizi qorusun. Amin.